Hörmətli izləyicilərimiz, bu günləri sizə Xırdalanda ümumi sahəsi 53 kvadrat olan iki otaqlı mənzil təqdim eləməyə gəlmişik. Mənzilimiz Xırdalanda Kristal 2 kompleksində yerləşir. Buradan birbaşa sürətli qatar ilə 28 maya gedib çata bilərsiniz. Vaxt təxmini 20-25 dəqiqə qatar gedib çatır 28 maya. Qonaq otağından mətbəxə keçidi gördünüz. Burada balkonu var mənzilimizin. Mətbəx mebeli yığılıb, qəşəng kakao rəngindədir. Gördüyünüz əşyalar hamısı mənzildə qalır. Belə bir mətbəx mebeli var. Çox mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Binanın yeraltı parkinqi, uşaqlar üçün meydançası, yataq otağını görürsünüz. Olduqca genişdir. Qiymət 105 min manat təyin olunub, hörmətli izləyicilərimiz. Hal-hazırda bu mənzil yerləşmə yerinə görə yaxşı qiymətə ev yiyəsi təklif eləyir. 105 min manata mənzilimiz Qubçalıdır. Dediyim kimi sürətli qatardan bir dəqiqə piyada məsafədə. Buyurun gəlin, baxın. Bu mənzil satışda çox qalmayacaq. Bakıda əgər işləyirsinizsə bu fürsəti buraxmayın. Bugünə bu qədər, sağ olun.